insan bayağı mənə can deyən insan idi, belə elədi. Bir insan əgər öz səviyyəsini qoruyursa, fərq yoxdur, o hardadır. Gəri o hürmətimi saxlayasan ki, sənə də qarşı hürmətli olsunlar. Mən özümə hürmət qoyuramsa, şov biznesdə olduğum, olmadığım, zaten o hürmət mənə qoyulacaq. Onda bizə niyə münasibət qoysun, ay Fatihə sən? Ulduzların son yenilikləri bu axşam saat 21:45-də ARB-də.